Kapital Bank istifadəçilərinə şad xəbər. Belə ki, artıq siz əmək haqqı kartları və təqaüd kartları ilə asanlıqla Bir Bank mobil tətbiqi vasitəsilə bonuslar qazana bilərsiniz. Əvvəllər bunlar yalnız Bir Bank cashback kartları və digər bonus kartları üzrə mövcud idisə, artıq təqaüd kartı və əmək haqqı kartları da bu imkanlardan yararlana biləcək. Bəs bunu necə aktivləşdirək? Gəlin izah edim. Bunun üçün Bir Bank mobil tətbiqinə daxil olub, daha sonra Bir bonus hissəsinə keçid edirik. Yenidən aşağı sürüşdürüb kateqoriya seçimi hissəsindən kateqoriyaları seç düyməsinə klik edirik və buradan yenidən eyni əməliyyatı yerinə yetirib 4 kateqoriya seçimi üçün bizə belə bir pəncərə açılır və buradan istədiyimiz 4 kateqoriyanı seçirik. Və daha sonra yenidən seçdiyimiz kateqoriyaları təsdiq edirik. Və artıq hazırdır. Siz istənilən kartdan ödəniş edərək bir bonus vasitəsilə bonuslar qazana bilərsiniz. Daha çox bu tip faydalı məlumat üçün məni izləməyi qətiyyən unutmayın.